Şəki Dövlət Yol Polisinin əməkdaşları yollarda hərəkətin tənzimliyini bərpa etmək, qanun pozuntularının qarşısını almaq məqsədi ilə reyd keçirib. Reyddə sürücülərin spirtli içki qəbul edib etməməsi də yoxlanılıb. Reyd müddətində bir neçə sürücünün sənədinin qaydasında olmadığı aşkarlanıb. Bəzi sürücülər yol hərəkəti qaydalarına düzgün əməl etmədikləri üçün cərimələniblər. Sürücü biləsi, pasport, maşına aid olan sənədləri təqdim edin. Bu göydə keçməyin ki? Xeyr, qırmızı çıxıb.